Aprelin 24-də Bakı Biznes Mərkəzində Azərbaycan Prezidenti İlham Əliyevin və Latviya Prezidenti Andris Berzinşin iştirakı ilə Azərbaycan-Latviya Biznes Forumu keçirildi. Azərbaycan Prezidenti İlham Əliyev forumda çıxış edərək dedi. Hörmətli cənab prezident, hörmətli xanımlar və cənablar, hörmətli qonaqlar, sizi bir daha Azərbaycanda salamlamaq istəyirəm. Bugün bizim cənab prezidentlə çox yaxşı görüşümüz oldu. Biz iki tərəfli münasibətlərimizə aid olan bir çox mühüm məsələləri müzakirə etdik və əlbəttə ki, iqtisadi məsələlər müzakirə etdiyimiz ən vacib məsələlərdən biri idi. Bizim yaxşı uğurumuz və İrəliləyişimiz vardır. Çünki əgər ticarət dövriyyəsinin artımının faiz nisbətinə baxsaq, görərik ki, irəliləyiş var. Lakin rəqəmlərə baxsaq, bunlar bizi razı sala bilməz. Bizim əvvəllər də artıq biznesə aid görüşlərimiz olub və ölkələrimiz, şirkətlərimiz arasındakı iqtisadi fəaliyyət və əməkdaşlıq əsasən bu görüşlər sayəsində mümkün olmuşdur. Hesab edirəm ki, bugünkü toplantı xüsusi əhəmiyyət kəsb edir. Çünki artıq mənə məlumat verilmişdir ki, mühüm razılaşmalara artıq nail olunub, memorandumlar imzalanıb və əməkdaşlığın yeni sahələri çox ehtimal ki, müəyyən edilib. Çox güman ki, Azərbaycan tərəfi artıq Latviyanın işgüzar dairələrinə ölkədə iqtisadi inkişaf sahəsində baş verən proseslər barədə məlumat verib. Bununla belə fərəhləndiyimiz və gələcəkdə planlaşdırdığımız işlər barədə sadəcə bir neçə söz söyləmək istərdim. Biz olduqca sürətli iqtisadi artıma nail olmuşuq. Bu isə əsasən nəhəng, neft və qaz yataqlarının aşkar edilməsi və işlənilməsi ilə şərtlənir. Bunun sayəsində biz maliyyə vəsaitlərini toplaya bildik və bu, onları inkişaf etdirmək istədiyimiz sahələrə yönəltməyə imkan yaratdı. Bu sahələr əsasən insan kapitalı, təhsil, sosial proqramlar və infrastruktur sahələridir. Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi bizim bir nömrəli məqsədimizdir. Hesab edirəm ki, biz düzgün istiqamətdə addımlayırıq, çünki ildən ilə enerji sektorundan olan asılılıq azalır. Bu da bizim elə əsas məqsədimizi təşkil edir. Çünki biz davamlı iqtisadiyyat qurmaq fikrindəyik ki, o, neft qiymətlərindən asılı olmasın. 2013-cü ilin birinci rübünün nəticələrinə baxsanız, görərsiniz ki, qeyri-neft sektorunda 11%-dən çox artım olmuşdur. Bu islahatlar şaxələndirmə siyasətimizin nəticəsidir. Avropada şaxələndirmə haqqında danışdıqda, insanlar əsasən enerji resursların təchizat yollarının şaxələndirilməsi haqqında düşünür. Bunu da tam anlamaq olar. Şaxələndirmə bizim üçün, bizim enerji resursları sahəsində ixrac imkanlarının və qeyri-enerji iqtisadiyyatının inkişafı deməkdir. Bu səbəbdən, gələcəklə bağlı planlarımız strateji hesab etdiyimiz sahələrə sərmayələri cəlb etməkdir. Məsələn, biz 90-cı illərin ortalarında etdiyimiz kimi, o vaxt sərmayələri neft və qaz sektoruna cəlb edə bildik. Çünki münbit investisiya iqlimi yarandı. Bu, əslində, elə bizim iqtisadi inkişafımızın səbəbi oldu. Hazırda bizim xarici şirkətlərlə əməkdaşlığımızın artıq yerli mexanizmləri mövcuddur. Azərbaycan İnvestisiya Şirkəti bizim üçün strateji olan bəzi layihələrdə həm sərmayədar kimi iştirak edir. Biz xarici sərmayələrə və onların qorunmasına aid daxili qanunvericiliyimizi təkmilləşdirməkdə davam edirik. Sizə deyə bilərəm ki, Azərbaycan uzun illərdir ki, MDB və Mərkəzi Avropada adam başına düşən birbaşa xarici sərmayələrin həcminə görə aparıcı ölkədir. Əgər əvvəlki illərdə biz əsasən neft, qaz sərmayələri haqqında danışırdıqsa, indi isə biz digər iqtisadi sahələrdə də sərmayələri müşahidə edirik. Bunlar xidmətlər, digər sahələr və kənd təsərrüfatıdır. Bütün bunlar bizə
gələn illər ərzində uğurla inkişaf etmək imkanı yaradacaq. Təbii ki, iqtisadiyyatın enerji sahəsi əsas mövqedə qalacaq. Bu, tamamilə aydındır. Çünki nəhəng, neft və qaz ehtiyatlarını, şaxələndirilmiş təchizat marşrutlarını və enerji resursların, mən burada əsasən təbii qazı nəzərdə tuturam, nəhəng ehtiyatların Avropa istehlakçılarına çatdırılması ilə bağlı hazırda həyata keçirdiyimiz yeni planları nəzərə alsaq, bu, enerji sektorundakı şirkətlər üçün əlavə imkanları yaradacaq. Lakin paralel olaraq qeyri-neft iqtisadiyyatı bir mənalı olaraq həmçinin artacaq. Biznes fəaliyyətinin təşviq edilməsi üçün dövlət proqramı həyata keçirilir. Azərbaycan rayonlarındakı infrastruktur layihələrinin əksər hissəsi ya başa çatdırılıb, yaxud da ki, həyata keçirilmənin sonuncu mərhələsindədir. Biz iki regionların inkişafı proqramını qəbul etmişik. Hər biri 5 illik müddət üçün nəzərdə tutulur. Bu proqram da cari ilin sonunda yekunlaşır. Gələn illər ərzində biz informasiya, kommunikasiya texnologiyaları, xidmətlər, turizm, və sənaye inkişafı kimi sektorlara daha çox diqqətimizi yönəldəcəyik. Çox güman ki, bizim sənaye zonalarının yaradılması ilə bağlı xüsusi planlarımız haqqında qonaqlara məlumat verilmir. Bu planlar həyata keçirilmək üzrədir. Bunun nəticəsində biz ağır sənaye sahəsində çox üstünlükləri olan qaydalar, güzəşli vergi rejimi ilə yeni ixrac imkanları yaradacağıq. Bunun sayəsində ixrac imkanlarımızı artıra biləcəyik və həmçinin eksport strukturunun şaxələndirilməsinə nail olacaq. Çünki hazırda ixracımızın əsas hissəsi enerji ilə bağlıdır. Eyni zamanda yerli istehsalın artırılması ilə bağlı planlarımız həyata keçirilməkdədir. Özəl sektorun stimullaşdırılması üçün fond kimi mexanizm sayəsində fermerlərə, kiçik və orta sahibkarlara maliyyə yardımı göstərilir. Fikrimcə, Azərbaycanda gələn illər ərzində iqtisadi inkişaf ümumən uğurlu olacaqdır. Bu, həmçinin beynəlxalq maliyyə təsisatları tərəfindən qeyd olunur. Məsələn, Dünya Bankının Doing Business hesabatında Azərbaycanın əldə etdiyi yaxşı irəliləyiş bildirilir. Davosdakı Dünya İqtisadi Forumu iqtisadiyyatın rəqabətə davamlılığı baxımından Azərbaycanı 46-cı yerdə göstərir. Maliyyə və iqtisadi böhranı illəri zamanı Standard & Poor's, Fitch və Moody's bizim kredit reytingimizi yaxşılaşdırmışlar. Hesab edirəm ki, şirkətlərimiz arasında gələcək əməkdaşlıq müxtəlif istiqamətlər üzrə yaxşı nəticə verə bilər. İlk öncə, hazırda Azərbaycan öz hüdudlarından kənarda böyük sərmayələr yatırır. Biz Avropada böyük sərmayələr qoyuruq və bu proses davam edəcək. Əlbəttə ki, ölkənizdəki layihələr bizim üçün çox cəlb edici ola bilər. Biz diqqət yetirəcəyimiz sahələri daha dəqiq şəkildə müəyyən edə bilərik. Burada iştirak edən və yenicə qoşulmuş Latviya şirkətləri Podratçıq ismində həyata keçirdiyimiz müxtəlif layihələrdə fəal şəkildə iştirak edə bilər. Həmçinin birgə istehsalat imkanları həm Azərbaycanda, həm Latviyada fikrimcə istifadə oluna bilər. Çünki bizim böyük qarşılıqlı marağımız var. Mən çox şadam ki, cənab prezident sizi çox saylı Latviyalı işgüzar adamları müşahidə edir. Bu, həmin marağı göstərir. Bizim də eyni marağımız sizin ölkəyə var. Əla siyasi münasibətlərimiz mövcuddur. Biz bir çox sahələrdə tərəfdaşıq. Bugün cənab prezidentlə müzakirə etdiyimiz kimi bizim münasibətlərdə heç bir həll olunmamış problem yoxdur. Bundan başqa, Azərbaycan Latviyanın üzv olduğu təşkilatlarla fəal şəkildə əməkdaşlıq edir. Bu da bizim iki tərəfli münasibətlərimizi gücləndirir. Fikrimcə, bu biznes forumun çox yaxşı nəticələri ola bilər. Qarşılıqlı maraq, siyasi dəstək var, hökumətlər arası komissiya fəaliyyət göstərir. Təbii ki, biznes dairələrimizin fəaliyyəti çox müsbət nəticələr verəcəkdir və
gələcəkdə biz bundan bəhrələnəcəyik və beləliklə xalqlarımızın rifahı naminə ölkələrimiz arasında güclü iqtisadi tərəfdaşlığı quracaq. Cənab Prezident və hörmətli qonaqlar, sizi ölkəmizdə bir daha salmaq istəyirəm, sizə uğurlu səfər arzulayıram və ən xoş arzularımı çatdırıram. Sağ olun. Latviya Prezidenti Andris Berzinç biznes forumda çıxış edərək dedi. Hörmətli cənab Prezident, xanımlar və cənablar, çox sağ olun. Siz demək olar ki, bütün mövzuları əhatə etdiniz. Sadəcə bir neçə məsələni qeyd etmək istərdim. Bu, mənim sizin ölkənizə ilk səfərimdir. Məndə müəyyən məlumat var idi, amma reallıq mənim gözləntilərimi xeyli üstələdi və müstəqilliyiniz, əsl müstəqilliyinizin 20 il ərzində nə qədər böyük yol keçdiyinizi gördükdə çox məmnun oldum. Biz burada bir sıra memorial yerləri ziyarət etdik və gördük ki, keçmişdə çox oxşarlıqlarımız olub. Xalqlarımız arasında çox sıx münasibətlər mövcud olur. Eyni zamanda biznesə gəldikdə biz rəqabət aparan tərəflər deyilik. Əslində bizim biznes işində tamamilə fərqlənən sahələr var. Həmçinin əldə etdiyimiz təcrübə də çox fərqlidir. 22 il ərzində Latviya həmçinin bundan çox bəhrələnib. Yəni, Avropa İttifaqı ilə fərqli tərzdə yeni qaydaların tətbiqi sahəsində müzakirələr aparılıb. Lakin, fikrimcə, bu həmçinin çox müsbət bir təcrübədir. Bu elə bir sahədir ki, biz qarşılıqlı sürətdə yararlana bilərik. Biznes fəaliyyətə gəldikdə, hər iki ölkə müəyyən sabitliyə nail olub. Lazımi yerli və bəzi beynəlxalq təcrübə toplayıb. Latviya kiçik ölkədir və biz bir-birimizə söykənən tərəfdaş olmalıyıq. Bu, bizim üçün irəliyə getmək məqsədi ilə gözəl əsasdır. Əlbəttə ki, biz gələn illər ərzində əsas diqqətimizi elm, təhsil və sahibkarlıq sahələrinə yönəldəcəyik. Təhsil həmçinin ixrac etdiyimiz məhsullardan biri olacaq. Biz fərqli sənaye sahələrində güclüyük. Səylərimiz birləşdirilə bilər və beləliklə uğurlar qazana bilərik. Bu yolla gələcək biznes əlaqələrimiz genişlənə bilər. Səhiyyə və sosial sahələr çox böyük sahələrdir. Bizneslə birbaşa bağlı olmasa da, ölkələrimizin gələcəyi üçün bu sahələr də çox vacibdir. Bugün səhər bizim çox dostcasına, çox açıq şəraitdə keçən müzakirəmiz oldu. Tam əminəm ki, hər iki tərəf belə bir razılığa gəlib ki, biz ölkələrimizdə fəaliyyət göstərən şirkətlərimizi lazım olan dərəcədə dəstəkləyək. Bu kimi lazımi əsas hər iki tərəf üçün mütləqdir. Bu, əslində qısa müddət ərzində sizinlə işgüzar əlaqələrin gücləndirilməsinə yönəlmiş biznes icmamızın atdığı ikinci addımdır. Tam əminəm ki, bir neçə ildən sonra nəticələr çox yüksək olacaq. Sizin inşaat sənayenizin uğurlu qədər böyük olacaq.
Sağ olun.